Leyla Aliyeva narkotik vasitelerden peridoz olup, Azgala ölsün dozası çok olup, İlham Aliyev kızını narkotik vasitelerin asılılığından azat etmesi için İsrail'e öz şahsi samuretini yollayıb. Əzəm vətənlər, operativ TV abunə olun, bəyənin, paylaşın. Paylaşın ki, xalqımız agah olsun ki, bu Paşayevlər, Əliyevlər klanı Azərbaycan xalqının başına nə önlər aşır. Azərbaycanda narkotik vasitələrin gətirilməsi, kütləvi şəkildə daşınması, tranzit kimi xaricə, Azərbaycana gətirilib satılmasına Elçin Güliyev, Vilayət Eyvazov və İlham Əliyev diriyi baxır. Və bundan milyonlarla pul qazanırlar. Vicdanın şərəfin pula görə satan insanlar bəs övladların pula görə satmağa hazırdır mı? Yəni İlham Əliyevin başı başa deydi. Artıq Azərbaycanın kütləvi şəkildə narkotik vasitələrin gətirilməsinə bundan sonra icazə verəcək ya verməyəcək biz bilmirik. Əlbəttə vicdanın şərəfin satan insan üçün övladını satmaq da bir çətin problem olmaz. Bu günləri Azərbaycanın gələcəyin, gəncliyin məhv edən narkotik vasitənə bu üçlük Azərbaycan xalqına xəyanət edib. Əzizim vətənlər, biz bir olub bu cür şərəfsiz və vicdansız insanları Azərbaycanın həbsxanada salmalıyıq. Onları kabinetlərdə, parlamentlərdə, nazirliklərdə nazir kimi yox, diktator prezident kimi yox, yalandan özünü ali başkomandan görsətib Putinin tulası olan İlham Əliyev kimi yox, əsil demokratik bir dövlət qurmaq istəyiriksə, əsil prezident, nazir, əsil millət vəkilləri, əsil icra başçıları, əsil məmur görmək istəyiriksə, biz ayağa qalxıb bir olub, bu cür yap hakimiyyətin, Əliyevlər, Paşayevlər klanının sürüyüb Azərbaycan həbsxanına atmaq lazımdır ki, bundan sonra kresloya gələn o məmurlar bilməlidir ki, bu xalqa xidmət etməyə gəlir. Cibin doldurub, offşorlarla xaricə pul daşıyıb, ingilislərin cibinə doldurmağa yox.